İşğaldan azad olan ərazilərə vətəndaşların qayıdışı xüsusi proqram əsasında həyata keçiriləcək. Aidiyyatı qurumlar tərəfindən artıq böyük qayıdış planının ilk mərhələsinə start verilib. Burada fəaliyyət göstərən şirkətlərlə bağlı güzəştli kreditlərin verilməsi, vergi tətirlərinin və vergi güzəştlərinin tətbiq edilməsi, buraya dövlət investisiyalarıyla bərabər xarici investisiyanın və daxildəki özəl investisiyaların ora cəlb edilməsi ilə bağlı isə dövlətin xüsusi bir konsepsiyası var. Və təbii ki, bunlar da mərhələ-mərhələ gəldikcə dövlət tərəfindən açıqlanacaq və buraya köçmüş insanların həm iqtisadiyyatının qurulmasında, məşğulluq problemlərinin həll edilməsi, yeni həyatlarının, normal həyatlarının bərpa edilməsi, mənzil-məişət şəraitinin yaxşılaşdırılması, eyni zamanda sosial sahələrə olan ehtiyacların ödənilməsi ilə bağlı da kifayət qədər işlər qarşıdakı illərdə görüləcəkdir. Azad olunan ərazilərdə turizm marşrutlarının işlənilib hazırlanması da xüsusi diqqət mərkəzindədir. Bu istiqamətdə bir sıra layihələr də hazırlanıb. Onların özəlliyi olacaq bu black turizm deyilən bir anlayış var, qara turizm, yəni ki, işğalın nəticələrini çılpaq göstərməklə həmin o yerləri bilirsiniz, ölkə rəhbərliyinin tapşırığı ilə belə yerlər saxlanılacaq, yəni dağında olmuş yerlər saxlanılacaq və həm yerli və həm xarici turistlərə nümayiş etdirilir, yəni buradan da marşrutlar keçəcək. Marşrutlar, ümumən baxanda Qarabağ regionunda bütün növ turizmi inkişaf etdirmək olar, çimərlik turizmindən başqa əlbəttə ki, yəni orada həm eko, agro, hiking turizmi, mədəniyyətlə bağlı, mədəni tarixi irsinlə bağlı, mətbəxlə bağlı çoxdur. Yəni, qış, mövsümsüz turizm, hər bir turizm məhsulları yaratmaq olar və yaradılır və eynən də marşrutları yaratmaq olar. Bundan əlavə, həmən işğaldan azad edilmiş torpaqların tarixini, yaxın tarixi nəzərdə alaraq, orada zəfər marşrutları nəzərdə bir struq üzərində işləyirik ki, qəhrəmanların yolu ilə gedərək, məsəl üçün, biz də onların yolunu gedək, onların vuruşluqları, şəhid olduğu yerlərin görək, qəhrəman şəhid zilvəsinə qalxdıq, məsəl üçün, yerləri görək. Yəni ki, o da bir maraqlı bir istiqamətdir ki, bu marşrutların üzərində işlənilməsi olsun. Böyük qayıdış planının əsas tərkib hissələrindən biri də azad olan ərazilərdə su ehtiyatlarının səmərəli istifadəsidir. Bunun üçün artıq Qubadlı rayon ərazisində yeni su anbarı da inşa ediləcək. İşğaldan azad olmuş ərazilərin su təminatının yaxşılanması məqsədi ilə Qubadlı rayon ərazisində Həkəri çayı üzərində həcmi 540 milyon kub metr olan su anbarının tikilməsi nəzərdə tutulmuşdur. Həmin ərazilərdə qazılacaq subartezyan quyuları, işğaldan əvvəl olmuş subartezyan quyularının bərpası nəticəsində və Füzuli rayon ərazisində qalmış 3 ədəd su anbarı var. Köndələnçay 1, Köndələnçay 2, Köndələnçay 3 su anbarlarının yenidən bərpa olunması nəticəsində bu ərazilərin əkin sahələri su ilə, suvarma su ilə təmin olunacaqdır. Eyni zamanda Ağdam rayon ərazisində 2 ədəd su anbarı qalmış Xaçınçay və Ağdam kənd su anbarları. Bu anbarların da bərpa olunması nəticəsində, eləcə də qeyd etdiyimiz subartezyan quyularının bərpası nəticəsində əkin sahələrinin su təminatı həyata keçiriləcəkdir. İşğaldan azad olunan ərazilərdə heyvandarlıq, bağçılıq, tərəvəzçilik, üzümçülük sahələri də inkişaf etdiriləcək. İşğaldan azad olunmuş torpaqlarımızda kənd təsərrüfatının bərpa istiqamətində tədbirlərin ən sürətli bir şəkildə həyata keçirilməsi artıq planlaşdırılmışdır. Ərazilər minalardan təmizləndikcə bu ərazilərdə əkin işlərinin aparılması üçün lazım olan təsisat işləri artıq Kənd Təsərrüfat Nazirliyi tərəfindən planlaşdırılıb. Yəni ki, bu ərazilərdə əkinlərin aparılması üçün lazım olan texnika, ehtiyac duyulan toxumlar, gübrə, pestisidlərlə bağlı, yəni bunların təsisatının qurulması üçün lazım olan planlaşdırma işləri aparılıb, lazımi ehtiyatlar artıq formalaşdırılıb. Eyni zamanda ərazidə üzümçülük şərabçılığının bərpası və inkişafı, yeni meyvə bağlarının salınması, baramaçılığın genişləndirilməsi, tütün istehsalı, pambıq istehsalının genişləndirilməsi kimi bu sahələrin hesabına təbii ki, bizim ixrac yönümlü məhsullarımızın da ümumi istehsal göstəricilərində yüksəkli artım müşahidə olunacaq. Fermerlər də öz növbələrində innovativ metodlarla azad olunan ərazilərdə kənd təsərrüfatının inkişafına dəstək vermək istəyirlər. Ali Baş Komandanın rəhbərliyi altında şanlı ordumuzun qalibiyyətinin davamı olaraq biz sahibkarlar da işğaldan azad olunmuş torpaqlarda kənd təsərrüfatının inkişafında dövlətin yanında olmağa çalışırıq və hazırıq. İşğaldan azad olunmuş torpaqlar
bizə yeni imkanlar yaradır. O torpaqlar çox mümit torpaqlardır. Biz bilirik ki, orada su varma sistemi demək olar ki, məhv olunubdur. Orada görüləcək çox işlər var. Yeni innovativ su varma sistemlərinin yaradılması, əkinçiliyin inkişaf elətdirilməsi, toxumçuluğun inkişaf elətdirilməsi, yeni bağçılığın salınması, üzümçülüyün orada inkişaf elətdirilməsi. O torpaqlar fermerlər üçün yeni bir şansdır. Kənd təsərrüfatının inkişafında məşğulluğun artırılması, ölkədə ərzaq təhlükəsizliyinin bol olması, ixrac potensialı. Yəni bu işğaldan azad olmuş torpaqlar bizə ona imkan verir ki, biz bu sistemi orada daha da inkişaf elətdirək. Qeyd edək ki, dövlət dəstəyi nəticəsində azad olunan ərazilərdə həyat yenidən canlanacaq.